artıq Trabilka tam gücü ilə işə qoşulur. Yüksək səviyyədə göl kompleksindən də suyumuz vurur. Bir də Trabilkanı qardan material tökülür çeşitli şəkildə. Qum, şevin, istənilən razmerdə 8 cürə materialı çıxardır. Maşallah. Hər şey uğurla inşallah yekunlaşdırılır. Təhvil veriləcək. Yaxınlaşdırın. Fərid də bizim qardaşımızdır. Kabelləşmədə bizə çox kömək elədi. Sağ olsun. Fərid də Qubalı balasıdır. Bu bizə çox kömək edəymiş qardaşdır. Fərid, Allah qoca özünü YouTube-da baxarsan. İnşallah, inşallah. Allah'ın canına.